Şəki rayonunun Qudula kənd orta məktəbində baş verən zəhərlənmə ilə əlaqədar təbibin tabeliyindəki təcili və təxirə salınmaz tibbi yardım stansiyasına müraciət daxil olub, dərhal həkim briqadaları cəlb edilib. Bu barədə təbibdən məlumat verilib. Bildirilib ki, 20-si qadın, 7-si kişi olmaqla ümumilikdə 27 nəfər təbibin tabeliyindəki Şəki rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda tibb müəssisəsinin təcili tibbi yardım şöbəsində 4 nəfərə zəruri tibbi xidmətlər göstərilir. Vəziyyətləri qənaətbəxş olan 23 nəfər isə tibbi xidmət aldıqdan sonra ambulator müalicə üçün evə buraxılıb.